Novruz bayramında insanlar öz qohum tanışlarının evlərinə baş çəkmək istəyirlər. Buna görə də hər kəs havanın xoş olmasını arzulayır. Amma buna baxmayaraq regionlarda, xüsusilə Cənub bölgəsində hazırda hava yağıntılı keçir. Bəs belə hava nə vaxta kimi davam edəcək? Bunu öyrənmək üçün əməkdaşlarımız Lənkəran Hidrometeorologiya müəssisəsində olub, məhz yaxın günlərdə havanın proqnozu ilə maraqlanıblar. Cənub bölgəsində uzun müddətdir davam edən günəşli hava bir neçə gündür çiskinli hava ilə əvəz olunub. Dünən axşam saatlarından isə bölgədə intensiv yağışlar yağmağa başlayıb. Lənkəran Regional Hidrometeorologiya Müəssisəsinin direktoru Cavid Hüseynovdan aldığımız məlumata görə, yağıntılar Lənkəran Astara ərazisində üstünlük təşkil edir. Lerik və Yardımlıya gəlincə isə... Yardımlıda və Lerik rayonlarında isə hal-hazırda yağıntılar qar şəklində müşahidə olunmaqdadır. Yardımlı və Lerik rayonlarında qar yatımının hündürlüyü dağlıq və yüksək dağlıq ərazilərdə 8-10 cm təşkil edir. Mütəxəssisin bildirdiyinə görə bəzi çaylarda isə sululuq artıb, amma daşqınlar gözlənilmir. Yağıntılı hava şəraiti nəticəsində bölgəmizin çaylarında da sululuğun artması müşahidə olunmuşdur. Çaylarda suyun səviyyəsi təxminən 30-40 cm artmışdır. Hidrometeorolog yağmurlu havaların hələ bir neçə gün davam edəcəyini bildirir. Qeyri-sabit hava şəraiti mart ayının 18-nə dək davam edəcək. Yağıntılar ara bir yağış, bəzi yerlərdə sulu qar, dağətəyi və dağlıq ərazilərdə qar şəklində müşahidə olunacaq. Martın 19-undan isə havaların yenidən mülayimləşəcəyi, temperaturun bir qədər yüksələcəyi gözlənilir. Nurani Əliyeva, Nur Abdullayev, Lənkəran.